Bərdə şəhərində orta yaşlı kişi toyda qəfil ölüb. Hadisə şəhərin Səməd Vurğun küçəsində yerləşən Qızıl Taç Şadlıq Sarayında baş verib. Toyda iştirak edən 55 yaşlı Goranboy rayon sakini Mobil Nüsrəddin oğlu Əmrahovun qəfil halı pisləşib. Hadisə yerinə təcili tibbi yardım briqadası çağırılsa da həkimlər onun həyatını xilas edə bilməyiblər. Faktla bağlı araşdırma aparılır. Astarada ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Astara rayonunun Mutlayataq kənd vahidliyinə daxil olan Üləsi adlanan ərazidə qeydə alınıb. Belə ki, minik avtomobili hərəkətdə olarkən sürücü idarəetməni itirib və avtomobil 100 metr hündürlükdən dərəyə aşıb. Qəza nəticəsində sürücü hadisə yerində ölüb. Avtomobildə olan sərnişin Mutlayataq kənd sakini 1981-ci il təvəllüdlü Mətləb Vaqifoğlu Rızayev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunub. Yaralıya zəruri ilkin tibbi xidmətlər göstərilib, vəziyyəti ağır qiymətləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan bildirilib ki, hadisə dağlıq ərazidə baş verib. Şahin Şiriyev idarə etdiyi Toyota markalı avtomobillə hərəkətdə olarkən idarəetməni itirib və nəqliyyat vasitəsi dərəyə aşıb. Nəticədə sürücü dünyasını dəyişib. Avtomobildə olan sərnişin isə bədən xəsarətləri alıb. Araşdırma aparılır.